Elektron xidmətlərin geniş şəkildə tətbiq edilməsi korrupsiyaya və rüşvətxorluğa qarşı mübarizədə çox böyük amildir. Müvafiq göstəriş verilmişdir. Sərəncam imzalanmışdır ki, bütün qurumlar elektron xidmətlər göstərsin. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti. Elektron qeydiyyat xidmətindən istifadə etməklə vaxtınıza qənaət edin və əmlakınıza hüquqi təminat alın. Vətəndaşlar, hüquqi və fiziki şəxslər daşınmaz əmlaklarını daha asan və rahat şəraitdə qeydiyyatdan keçirmək və daşınmaz əmlakları ilə bağlı arayış almaq məqsədi ilə dövlət orqanlarının elektron xidmətlər göstərməsinin təşkili sahəsində bəzi tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanına əsasən Əmlak Məsələləri Dövlət Komitəsinin elektron xidmətlərindən istifadə edə bilərlər. Bunun üçün vətəndaş komitənin 3w.mdk.gov.az saytına daxil olaraq elektron xidmət bölməsini seçir. Elektron xidmət bölməsinə daxil olarkən, əvvəlcə elektron imzanın təsdiqlənməsi üçün forma ilə qarşılaşır. Elektron imza təsdiqləndikdən sonra vətəndaş şəxsi kabinetə daxil olur. Şəxsi kabinetdə vətəndaşın indiyə qədər elektron xidmət vasitəsilə həyata keçirdiyi bütün əməliyyatlar və müraciətlər haqqında məlumat saxlanılır. Bu səhifədə vətəndaş istədiyi xidmət növünü seçməklə elektron müraciət səhifəsinə keçir. Elektron müraciət səhifəsindəki bölmələri tam doldurduqdan sonra dövlət rüsumunun ödənilməsi üçün elektron ödəniş sisteminə yönəldilir. Dövlət rüsumu ödənildikdən sonra müraciətiniz daşınmaz əmlakın milli qeydiyyat sistemində qeydə alınır. Vətəndaşa dərhal müraciətinin qeydiyyata alındığı və son icra tarixi göstərilməklə elektron bildiriş göndərilir. Bununla da elektron müraciət prosesi başa çatmış olur. Vətəndaşın elektron müraciəti qəbul olunduqdan dərhal sonra icra prosesinə başlanılır. İlk növbədə daşınmaz əmlakın texniki göstəriciləri müəyyənləşdirilir və sənədlərin ekspertizası həyata keçirilir. Bu mərhələdən sonra daşınmaz əmlak üzərində hüquqlar dövlət qeydiyyatına alınır və dövlət reyestrindən çıxarışla rəsmiləşdirilir. Elektron müraciətin icra vəziyyəti barədə məlumat əldə etmək üçün vətəndaş şəxsi kabinetinə daxil olur. Vətəndaşlar bildirişdə göstərilən tarixdə, qeyd edilən ünvanda yerləşən ərazi idarəsinə gəlməklə müvafiq sənədləri alırlar. Daşınmaz əmlakın qeydiyyatı sahəsində elektron xidmətlərə keçid, qeydiyyat sistemində şəffaflıq və səmərəlliyi artıracaq. Prosedurların sadələşdirilməsi ilə yanaşı, daşınmaz əmlak bazarının dinamik inkişafı üçün zəmin yaradacaqdır.